Əfqanistanın Helmand əyalətində Talibanın döyüşçüləri beynəlxalq təhlükəsizliyə yardım qüvvələrinin bazasını ələ keçirib. Qeyd olunur ki, bazada NATO təşkilatının ordusu tərəfindən istifadə olunan silah, hərbi sursat və texnika qalıb. Bu arada Joseph Biden Əfqanistandan insanların təxliyəsinin 31 avqusta qədər sona çatacağını bildirib. Amerika lideri insanların təxliyə olunma prosesinin sürətlənməsində Talibanla ABŞ arasında əməkdaşlığın əhəmiyyətini vurğulayıb.